şəhəri biz pulsuz gözəlləşdiririk. Bu yanan binalarınızla da hamısı təmir edib gözəlləşdiririk. Yəni belə çıxır ki, qapısında, həyətində nə iş varsa da onu da görə bilərlər də belə. Mayın 19-unda Binəqədi rayonunda baş vermiş məlum yanğın hadisəsindən sonra ölkə rəhbərliyi binalardakı penoplast üzlüklərin sökülməsi tapşırığını verdi. Bundan sonra binaların üzlüklərinin sökülməsi prosesi başladı. İyunun 17-sində Ayna Sultanova heykəlinin yaxınlığında yerləşən binalardan birinin üzlüyünü dəyişən ustalar məlum ərazidə aksiya keçiriblər. Ustaların dediyinə görə buna səbəb məvaciblərini ala bilməmələridir. Şirkətin adını bilmirik. Bizim bir qadr olub Rəhman. Şirkətin adını bilmirik. Bu binadır. Burada işləmişik. 30 nəfərə şimdi uşaqdır. Gəlin, neçə gündür gəl getdi. Getməyə qorxumuz yox. Olan 20 qəpidir. O binalar binanın dışında. Evdə çörək almağa pul yox. Bunu çox verdin ədək, bizdən pul istəyirlər gəl. Kirədə qalan adamlar yox, gəl pul, deyək ki, pulu ver. Qamatı yığıb döşüblər ki, hə, olimpiyadaya qədər çıxar. Gəl pulu ver, gəl pulu ver, gəl pulu basınlar içər, gəl bir dəxtimizi verin, çıxar gedək. Problem çox deyil, gedəsi kimi vəziyyət yoxdur. Yəni çətindir vəziyyət. Mən bu dəqiqə gəlib dəvəb eləyəm ki, evə də çəkiliş gətirəm, indi zəng eləyəm, evdə mənim valideynim. Bu dəqiqə indi gəlib oradan, qaynanam oyandan zəng eləyib ki, bu nə məsələ. İndi gərək evə də çəkiliş gələsi olsa, böyük problem nəyə lazım? Bizim haqqımızı verin, çıxaq gedək. Burada fəhlədə işləyirik, nəyə də? Fraskadır, nə bilim, belə malyardır. Yuxarıda işləyirik, lesa qurulu, biz sökürük oralarda işləyirik. Allah ki, lesa bir dəfə az qalır, çünki ikimiz gəlirdi aşağı. O zülümdən yəni biz burada iş görürük. Belə gün olub gecələ saxlayıblar, səhərə kimi. Gecə səhərə kimi yaxın. 24 saat işləmişik, 2 qram təvir vermək olur. Eləmişik, indi də yaxın. Olimpiyadaya görə tələsirdilər, təvir vermək görürlər. Biz də gecə gündüz burada işləyirdik. Allah ki, daha ayaq üstündə yatırdık, daha ayaq üstündə. Güc balayla işləmişik ki, bu işi bizə təvir verir. Elə bir öz evimizdə işləyirik, elə işləmişik. Ustalar deyir ki, soyadını bilmədikləri Rəhman adlı briqadirləri onlara bugün saat 12-də gəlib pullarını ödəyəcəyini deyir. Briqadirin gəlmədiyini görən iştirakçılar daha sonra Nərmanov rayon icra hakimiyyətinin qarşısına getməyi qərarlaşdırıblar. İcra hakimiyyətinə getməyə yollanan ustalar yolda briqadirlərindən biri ilə rastlaşıblar. Mənim Elşan ofisdədir. O Elşan yazıb nəyəsən? Elşan Elşanın gətirdiyi pulla sizin yararınız düzəlmir. Kimin pulu gətirir? Bir nəfərdən var. Sizin yararınız ona düzəlmir. Söhbət budur. Və bizim pulu kim verməlidir? Kim verməlidir? Sizin pulu alıblar. Kim alıb pulu? Bizim pul alınıb Fatih'i götürürəm. Eşidin qar çəkdin. Gəlin gedək. Qardaşım çəksin bizim pul alınır. Bizim pulumuz alınmır. Gəlin gedək. Pul çatmıram. Ay alınır qardaş. Kim alır məlim? Pul kim alır? Qarşıya bilə yox. Divarları satırmış ya. O şirket ne şirket? Şirketin adını bilirsiniz. Şirketin adını da bilirsiniz. Burada bilirler de yani. Ağzınızı verirsiniz. Bir dakika ben bir rehberliğe mevzu edeyim. Öyle öyle. Abi etti de onunsa ne de gözlüğü. Çok değil. Olur. Problem yok. Gözlüğü. 20 qəpik cəmimizin pulu var. Özümüz azından oynayalım. Hələ evi demirəm. Ha, özümdən söhbət gedir. Hələ bankları demirəm. Ev pulunu demirəm, hələ bunları demirəm, hələ şəxs özündən sonra. Şikayətimizi şikayət eləyəm. Şəxsən mənim taqətim yox, azından taqətim yox. Bu sözlər deyəcəm, ondan sonra deyəcəm ki, mənim gətir bu gündən ona mənim dözümüm yoxdur, gücüm yoxdur. Gətir gün ortaya qədər mənim pulum yoxdur. Bu gün qəbul eləməsələr? Bir saatə gətirir. Bugün qəbul eləməsələr? Qəbul eləməsələr, uşaqlarla yığın, üçün nəsələ bir tədbir görəm. Biz yapışdırdığımız binada tüccərlə yapışdırırıq. Burada deyəcək ki, qəbul eləmirsiniz, baxmırsınız. Biz də gəldik, də sözümüzü dedik. Qayıdıb yapışdırdığımızı söküb qoyacaq yerə. Qurumdan fəhlələrə pullarının briqadirlərinə ödənildiyini deyiblər. Meydan TV adı çəkilən briqadirlə əlaqə saxlamağa cəhd etsə də, o zənglərə cavab verməyib. Sonda aksiya iştirakçıları Meydan TV ilə əlaqə saxlayıblar. Onların dediyinə görə icra hakimiyyətinin müdaxiləsindən sonra briqadir pullarının az hissəsini ödəyib. Ustaların bəzilərinə isə ümumiyyətlə pul çatmayıb. Briqadir onlara bu ayın sonunu gözləməli olduqlarını bildirib. Meydan TV məsələni gündəmdə saxlayacaq. Oturum maşınında 5 saatım canım yolu.